Hansı texnikaların qaza biləcəyi dərinlikdə quyu qazır? Göranboyun Tatarlı kənd sakini 10 ilə yaxındır, 15-20 hətta 25 metr dərinliyi olan quyunu əli ilə qazır. Bel və külünk onun əsas alətləridir. Mənsur Nurəliyev illər öncə qazılan suyu qurumuş quyuları da bərpa edir. 15 metr dərinliyə düşərək sulaylarının gözünü açıb, mayenin axını təmin edir. Köməkçi vasitəsilə quyuya düşən kənd sakini işinin maraqlı olduğunu deyir. Qazdığı və ya bərpa etdiyi quyudan su çıxan zaman daha çox sevinir. Həm maraqlıdır, adamın özü üçün maraq gəlir, həm də ki deyirik qoy, indi sudur də. Proses necə gedir? Məsələn, sizi kəndirlə bağlayıb salırlar. Hə, kəndir trostdur, çarxın deyir öz üstündədir hal-hazırda. Yəni tokqalığa bağlayıb, sonra davafqa bir kəndir sallayıram. Yəni köməkçim də onu fırlaya-fırlaya, özüm də kəndirdən tuta-tuta düşürəm divinə, sonra başlayıram orada lomla, külüklə işləməyə. Ən dərin qazdığım 25 metrə. 25 metrə, 1 metr 20 santi diametrində düz 25 metrə qazmışam. Yəni ruşnoy əlinə lom. Hardasa bir aya, bir ay müddətinə. 1 metr 30 santi abiyomunda bir ay müddətinə işləyib təhvil vermişəm öyəsinə. Yəni o quyu qazılandan sonra ətrafı da simetlərdir. Hə, ətrafın da sonra başını indi 40-50 dənə kubik gedir, daş kubik, ondan hörük, yəni 60-ın 60-a diametrində. Sonra ağzına qapaq qoyulur, içinə də bir dənə nasos tullanılır, lazım olanda vurulur. Artıq təhlükə olmur. Bəli, uçma prosesi nədir? Uçma prosesi, yəni ki, torpaq olanda görsən yuyur. Altda elə bir su qalxıb dayanan məsafəyə qədər onu yuyur. Amma daş olanda orada kristallaşma əmələ gedir, ona görə onu yuya bilmir. Tatarlı sakinin məşğul olduğu işin 3-4 ay mövsüm olduğunu deyir. Yay vaxtı dərin quyuları qazmaq mümkün olmur. Bu zaman torpağın alt qatı həm soyuq olur, həm də burada zəhərli qaz yaranır. Yəni ki, bunun 3 ay, 4 ay yəni sezonu var. Yəni onu da ki, gəlib elə batanda gəlib düşüb içini, yəni işləmək mümkün olur. Yay sezonunda yəni yayda tin əmələ gəlir. Yəni boğulma əmələ gəlir. Ona görə yəni havanın isti olmağa əlaqəsi ilə içəridə həm də buz kimi olur. İndi bir dəqiqə bunun içi hal-hazırda istidir. Yəni bu qış sezonunda. Amma yay sezonunda su buz kimi olur, həm də tinləşmək üçün nəfəs alma təhlükəli olur. Məşğul olduğu işdən çörək pulunu çıxarmağa mümkün olduğunu deyir Göranboy sakini. Hazırda qazılan hər metr üçün ustaya 25-30 manat ödəniş edirlər. Mənsur Nuraliyev qazdığı dərin quyuların etibarlı olması üçün ətrafının hörülməsini və içəri hissəsinin bir neçə metrliyinin betonlanmasının vacib hesab edir. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Göranboy.